Şirvanda təşkil olunan Azərbaycan Şəhər Bələdiyyələrinin Milli Assosiasiyasının ümumi yığıncağında Assosiasiya sədri Təmraz Tağıyev, Prezident Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin Bələdiyyələrlə İş Sektorunun Müdürü Fərid Əliyev, Prezident Administrasiyasının 3-cü Ərazi Sektor Müdürü Vəfadar Bağrov, Ədliyyə Nazirliyinin Bələdiyyələrlə İş Mərkəzinin Rəisi Rəhman Məmmədov, Respublikanın 68 şəhər bələdiyyələrindən və Naxçıvan Muxtar Respublikasının Şəhər Bələdiyyələrinin Assosiasiyasından seçilmiş 69 nəfər nümayəndə iştirak edib. Ümumi yığıncaqda Azərbaycan Şəhər Bələdiyyələrinin Milli Assosiasiyasının 2022-ci ildə fəaliyyəti haqqında hesabatı, Nəzarət Təftiş Komissiyasının hesabatı, eləcə də təşkilatı məsələlər müzakirə olunub. Qeyd olunmuşdur ki, ölkədə uğurla davam etdirilən dövlət siyasəti bələdiyyə orqanlarının ictimai siyasi həyatımıza daha yaxından inteqrasiya olunmasına səbəb olmuş, vətəndaşların yerli özünü idarə etmədə fəallığını artırmışdı. Daha sonra Ədliyyə Nazirliyinin Bələdiyyələrlə İş Mərkəzinin rəisi Rəhman Məmmədov və Prezident Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin Bələdiyyələrlə İş Sektorunun Müdürü Fərid Əliyev çıxış edərək, dövlətimizin başçısı İlham Əliyev tərəfindən ölkə vətəndaşlarının həyat səviyyəsinin yüksəldilməsi istiqamətində qarşıya qoyulmuş vəzifələr və bələdiyyələrin bununla bağlı artan rolu yığıncaq iştirakçılarının diqqətinə çatdırılıb. Ümumi yığıncağın sonunda müzakirə olunan məsələlər barədə müvafiq qərar qəbul olunub. Aydın Yavərzadə, İlgiz Abdurrahmanlı, Dünya TV.